أعوذ بالله من الشيطان الرجيم بسم الله الرحمن الرحيم Zinakarlık eden kadınlarınıza karşı özünüzden 4 şahit çağırın. Eğer onlar şahitlik etseler, o kadınları ölüm onların hayatına son koyana dek və yaxud Allah onlar üçün bir yol açana dək evlərindən bayıra buraxmayın. Günah işlər görməkdə davam edənlərdən birinə ölüm gəldiyi zaman, mən indi tövbə etdim deyənlərin də, kafir kimi ölənlərin də tövbəsi qəbul deyildir. Biz onlar üçün ağrılı-acılı bir əzab hazırlamışıq.